Tempo Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Hazırda Azərbaycanla sülh sazişi haqqında müzakirələr aparılmır. Bu sözləri Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan, Moskvada Rusiya Xarici İşlər Nazirinin rəhbəri Sergey Lavrovla birgə mətbuat konfransında deyib. Mirzoyan qeyd edib ki, Azərbaycan hazırda mövcud olan iki müqaviləni, 10 noyabr və 11 yanvar üç tərəfli bəyannamələrini icra etməyə diqqətini ayırmalıdır. Əgər sözü gedən danışıqlar başlayarsa, orada mütləq Dağlıq Qarabağın statusu ilə bağlı məsələ ATƏT-in Minsk qrupunun prinsiplər əsasında qeyd edilməlidir, deyə Mirzoyan bildirib. Qeyd edək ki, 2019-cu ildə də Ermənistan başnaziri Nikol Paşinyan Azərbaycanla danışıqlar üçün 7 şərt irəli sürmüşdü və nəticə hər kəsə bəllidir. Təəssüf ki, 2019-cu ildə 7 şərt irəli sürənlər 10 noyabr 2020-ci ildə kapitulyasiya necə imzatdıqlarını çox tez unudublar və yeni şərt irəli sürməyə cəsarət edirlər. Əlbəttə ki, onların bu cəsarəti Rusiya paytaxtında əldə etməsi də təsadüf deyil. Azərbaycan Dağlıq Qarabağ müqavisəsinin artıq tarixdə qaldığını və problemin həll edildiyini rəsmən elan edib. Hazırda sərhədin delimitasiya və demarkasiya məsələsinin, o cümlədən Zəngəzur dəhlizinin açılmasının vacibliyini önə çəkir. Eyni zamanda nəqliyyat kommunikasiyalarının açılması üçün Ermənistanın sülh danışıqlarına başlaması və Azərbaycanın bütün dünya tərəfindən tanınan sərhədlərinin tanınmasını tələb edir.